Allahdan elə bir ki, bizim üzərimizdə idi ki, biz həmən günü qalib gəlməliyik. Biz bir komanda idik və qarşımızda yalnız bir məqsəd var idi, qələbə qazanmaq. İlk 5 dəqiqə arxada qaldıqdan sonra məğlub olmayacağımıza əmin idim. Qələbə qazanacağımızı və ya heç şey edəcəyimizi deyə bilməzdim. Amma ilk 5 dəqiqədən sonra heç bir halda məğlub olmayacağımıza arxayın idim. Onlar bizim yaratdığımız təhlükəli episodlara cavab verə bilməzdilər. Çünki həmin gün biz onlardan daha çevik, daha güclü idik. Stadionda dedilər ki, ulu öndərimiz rəhmətli Heydər Əliyev bu oyunda iştirak edir. Bu oyunu ancaq-ancaq qələbə qazanmalıyıq. Heydər Əliyev oyunun 20-ci dəqiqəsində meydana gəldi. Görün necə düşərli ayağı var idi ki, 6 dəqiqədən sonra hesabı açdı və sona qədər qələbə hesabını qoruya bildik. Nazım Süleymanov, Yunus Hüseynov bir də mənim üçümüz. Yəni, əksizimdə yaxaladıq. Yunus Hüseynovun da ki, gözəl ötürməsindən sonra, yəni, o qol alındı. Qolu vuranda istər-istəməz bir ədcədə daxildən güc gəlir insana. Birinci oyun Azərbaycanda, hesabda irəlidəyik. Bu hesabı qorub saxlamaq lazımdır. Ona görə uşaqların hamısı var güclərini qoydu. Oyuna düzgün taktiki düzülüşlə çıxmışdı. Heyət də dəqiq qurulmuşdu. Nəticədə bu məqamlar öz bəhrəsini verdi. Qapımız 11 metrli cərimə zərbəsi təyin elədi hakim. O da yəni, olmayan bir 11 metrli idi. On bir metr olanda da mən elə bir özlüyümdə biraz hiss edim ki, dedim ki, girməyə. Biz bugün qələbə qalanırıq. Penaltidən sonra hiss elədik ki, yəni biz qalib gələcəyik bu ayda. Bizi zəif saydıqlarına görə, bizə hörmət eləmədiklərinə görə biz onları çıxdıq, meydançada qalib gəldik. Всё это было в одном целом. И это целое проявилось как раз в одной игре. Sevincin həddi hüdudu yox idi. Это просто неописуемое. Təsəvvür edilməz bir sevinc idi. Yalnız komandanın deyil, həm də bizi azarkeşli edən bütün Azərbaycan xalqının sevinci.